həftədə çalışın bir-iki dəfə meyvə pürəsi düzəldin yeyin. Baxın, almalar qabıqlı, sarı, biraz qırmızı, göy alma, heyva qabıqlı, kivi qabıqlı məsləhət görmürəm. Arada mən qabığı da yeyirəm, amma soysaz yaxşıdır. Sonra limonu soyursunuz. Baxın, bir ədəd limon, feyxua, mandalini soyursunuz, portaxal soymursunuz. Belə bunları hamısını ət maşından keçirirsiniz. Bunu ximiya dövründə olan istifadə eləməsin. Ximiyadan 10 gün sonra istifadə eləyə bilər növbəti ximiyaya qədər. Amma sağlamlığı qorumaq istəyən insanlar bax bunu inşallah yeməlidir. Həftədə bir-iki dəfə yeməlidir. Mədə-bağırsaq sisteminə gözəl təsir edir. Tərkibində lifdir, hamısı qabıqlıdır çoxsu və həm də C vitaminidir. İnşallah bunu çəkərək sizə göstəririk Allahın izni ilə. Artıq demək pürəmiz hazırdır, qarışdırdıq gözəl şəkildə. İndi çəkim, indi bal da qarışdıracağım, onu da göstərəm sizə. Artıq balımızı da tökürük. Mən təbii ki, belə bir dolu xörək qaşığı da bal tökürəm. Siz bir çay qaşığı da tökə bilərsiniz. Kim ki, ximiya dövründədirsə, ximiyadan 10 gün sonra istifadə edəcəksə, bir çay qaşığı töksün. Amma belə kimdə ki, onkoloji xəstəliyi yoxdur, bir xörək qaşığı töksün. Mən ümumiyyətlə bir xörək qaşığı tökürəm. Mən baldan qorxmuram. Bismillah. Bax, bunu mütləq düzəldin yeyin. Bax, kim qəbizlikdən əziyyət çəkir, bağırsağın mikroflorasını bərpa eləmək istəyirsə, tərkibi də C vitaminidir. Yəni, immun sistemin qalxmağı üçün C vitamini lazımdır. Yad törəmələrə qarşı C vitamini lazımdır. Yəni, mütləq lazımdır orqanizmdə bu. Bismillah.